Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Mənzura Musayevanın söylediği duet oxuyanlar birbiriyle sevgilidir sözleri cevapsız kalmayıb. Bir az haber verir ki, lentaza açıqlama veren müğənni Manaf Ağayev Mənzuranın düzgün danışmadığını deyib. Mənzuranın sözleri düzgün deyil. Könül Kərimova ile duet oxumuşam. Onunla sevgiliyim. Arzu Qarabağlı ile de duet oxumuşam. O demektir ki, sevgiliyim. Hansısa müğənnidən duet təklifi alırıq, səsimiz uyğun gəlir, oxuyuruq. Bunu yozmaq düzgün deyil. Onun dediği sözlərdə həqiqət də var. Çünki bir-biriyle sevgili olan duet oxuyanlar var. Adam da var ki, bir yerdə toya getməyiblər, amma sevgilidirlər. Ümumi danışmaq lazım deyil. Mənə az fərq edir. Qorxan oğlan deyiləm.